Ülvi Əmlakın səviyyəli izləyiciləri, səviyyəli dostları, hər vaxtınız xeyirli olsun. Sizə Yekən bağlarında satılan 2 sot yarımda 2 mərtəbə tipli paket kupçalı həyət evini təqdim edirəm. Bu bizim evimizin üz görünüşü. Yuxarıda 4 otaq, aşağıda 3 otaq və maşın qarajı yerləşir. Evimizdə hal-hazırda təmir tamamlama işləri gedir. Tam təmir ideal vəziyyətdə təhvil veriləcək. Bura bizim maşın qarajımız. Burada da ki, aşağıda 3 otaq burada yerləşir. Çəkilişdən də açıq aydın göstərir. Hər tərəf yaşayış evləridir. Bura bizim koridorumuz. Ayaqaltı hamısı istip oldu. Mətbəx. Bura qonaq otağı. Aboylar vurulacaq. Ümumi sanitar qovşaq. Yataq otaqlarımızın biri. Bu digəri. Tam təmir ideal vəziyyətdə təhvil veriləcək. Hətta burada yataq otağının birində də ümumi sanitar qovşaq var. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi, Yeykən bağları, mərkəzi yoldan avtobus dayanacağından piyada bir 5-6 dəqiqəlik məsafədə 2 sot yarımda 2 mərtəbə tipli paket kupçalı həyət evi satılır. Tam təmir, ideal vəziyyətdə təhvil veriləcək.